eşqün gecə halimi dəyişdi. Ənduhum məlalimi dəyişdi. Vəsfündə ələq qələm götürdüm. Miqavta tərəf qədəm götürdüm. Şeytanımı daşladım içimdə. Yalvarmağa başladım içimdə. Söz yazmağa niyyətim var idi. Bir şahidə hacətim var idi. Heç qafiyə vermədi cəvahi. Şair yazığın nədir günahı? Əldən baha da gedib ucuzda. Nə şeiridə dad qalıb, nə duzda. Sənsiz cinə intizar dərdi. Bir buxça yerə cilaya sərdi. Gəl fasiləni siləx dubarə. Qədrün ağacan biləx dubarə.